Bu da sənətdir də, bu o çox çətin sənətdir. Mən özüm özümdən götürürəm ki, hələ mən bəstəkaram, bəstəkaram. O musiqini də hələ belə yaranmır. O Allah Taala elə bir ki göndərirsən o musiqini. Dünyada nə qədər musiqi yazılıb. İndi siz fikir verin ki, Aclı Pikan kimi müğənni Türkiyədən gəlmişdi mənim yanıma, məndən 2 dəfə maxına apardı. O nə deməkdir? O deməkdir ki, orada nə qədər bəstəkar var. Özdə türklər çox istəyirlər ki, özlərin əsərləri səslənsin də, həm özünkilər qabağa getsin. Amma o boyda müğənni gəldi, gəldi, məni axtardı, tapdı, kontrakt mağazı. Niyə də axtarmasınlar Nadir bəyəm? Əsər xoşuna gəlir, onun üçün də axtarım var. Məsələ də budur da. Əsərin gücünə bax ki, o boyda müğənni gəlib Türkiyədən. Bu fəxr əslində fəxr verici məqamdır ki, yəni bizim ölkənin həm də adıdır da. Bəli, bəli, bəli. Hansı bəstəkar, Azərbaycanlı bəstəkar?